Şamaxı rayonunun Muğanlı qəsəbəsində baş verən torpaq sürüşməsindən ziyan çəkən sakinlər üçün yeni evlərin tikintisi başa çatdırılıb. Tikintisi ötən il başlanan qəsəbə 63 ailə üçün nəzərdə tutulub. Evlər tamamilə hazır vəziyyətə gətirilib. Qeyd edək ki, yeni qəsəbədə yol, su, ümumiyyətlə elektrik enerjisindən təchiz olunub. Evlər yaxın günlərdə öz sahibinə təhvil veriləcək. Fövqəladə Hallar Nazirliyinin sifarişi ilə Muğanlı qəsəbəsinin əhalisi üçün Meysəri kəndinin ərazisində yeni evlərin tikintisinə ötən ilin sentyabrında başlanılıb və 14 hektar ərazidə 63 evin inşası tam yekunlaşıb. Tikinti işlərini həyata keçirən şirkətin nümayəndəsinin sözlərinə görə bütün evlərdə hörgü işləri başa çatdırıldıqdan sonra dam örtüyü, qapı pəncərələr quraşdırılıb, otaqlarda döşəmə və tavan işləri görülüb, evlərdə rəngləmə işləri aparılıb və qəsəbiyə daxili yollar çəkilib, artezan quyuları qazılıb, evlərə su və kanalizasiya, elektrik və qaz xətləri çəkilib. Ərazidə bütün infrastruktur nəzərdə alınmışdır. Küçələrin asfaltlaşdırılmasına qədər artezyan quyular vurulmuşdur. Fasiləsiz suyla təmin olunacaq həmin ərazidə yaşayan vətəndaşlar. Qaz xətləri çəkilmişdir. Yəni normal yaşayış üçün bütün şərait ən yüksək səviyyədə həmin ərazidə yaradılmışdır. Yeni mənzillərdən bir ədədi 1, 28-i 2, 32 ədədi 3, biri isə 4 otaqlıdır. Gələcəkdə yeni yaşayış massivində məktəb və digər sosial obyektlərin inşası nəzərdə tutulur. Bundan əlavə Şamaxıda və kəndlərdə torpaq sürüşməsi nəticəsində qəzalı vəziyyətə düşən 22 fərdi yaşayış evinin, şəhərdə isə 5 ailə üçün tikilən 2 mərtəbəli yaşayış binasının inşası da başa çatdırılıb. Hazırda rayonun Çarhan, Qaleybuğud, Göylər kəndində torpaq sürüşməsindən ziyan çəkən sakinlər üçün fərdi yaşayış evləri tikilir. Çuxuryurt, mədrəsə kəndlərində və Şamaxı şəhərində isə yeni evlərin tikintisi üçün layihə smeta sənədləri hazırlanıb. Evlər yaxın bir həftə ərzində sahiblərinə təqdim olunacaq. Qeyd edək ki, torpaq sürüşməsi nəticəsində Şamaxı şəhərində və 21 kənddə ümumilikdə 412 ev ziyan çəkib. Pərvanə Mustafayeva, Rəşad Aydın, Rafiq Əşrəfov, Kanal S xəbər.